Əli Nağıyev Dövlət Təhlükəsizlik Xidmətinin işçisini öldürtdürdü. Belə ki, Dövlət Təhlükəsizlik Xidmətinin polkovniki olmuş Quliyev Sübhan Ağa Kişi oğlu Oğuz rayonunda toyda olub və Quliyev Sübhan, polkovnik Quliyev Sübhan Ağa Kişi oğlu toyda içki içibdi. Toydan bir gün qabaq isə Quliyev Sübhan Bakıda restoranlarının birində dostları ilə oturub yeyib içən zaman Gədəbəy hadisələrindən söhbət düşəndə bu Dövlət Təhlükəsizlik Xidmətinin ehtiyatda olan polkovniki Quliyev Sübhan Ağa Kişi oğlu deməli deyib ki rəhbərliyin arvadını ailəsini minmək lazımdır. Deyib ki bu nə bir yavaşırdı, xalqa divan tuturlar. Rəhbərliyin, yəni İlham Əliyevin arvadını uşağını deyib ki İlham Əliyevin özünü arvad uşağını minmək lazımdır Gədəbəy hadisələrinə görə. Gədəbəy hadisələrinə görə və necə ki mən Əli Nağıyevin arvadını, necə ki mən Əli Nağıyevin arvadını iki dəfə cins əlaqəyə soxmuşam, yatağıma soxmuşam deyib, eləcə İlhamın arvadını yatağa soxmaq lazım. Bu söhbəti də həmin yanında olan Suka, bir nəfər Suka çatdırır Əli Nağıyevə. Əli Nağıyev də prezidentə məruz edir, öz arvadı deyilən sözü yox, öz arvadını həqiqətən bu polkovnik qayırıbmış. Elə bu polkovnikin işdən çıxma səbəbi elə Əli Nağıyevin arvadınla yatmağı olubmuş. Və İlham Əliyevə məruz edir, İlham Əliyev də deyir polkovniki aradan götürün. Deməli, bu dünən bu polkovnik toyda olarkən onun stoluna təyin olunmuş ofisiant tərəfindən zəhərlənib. Polkovnik toydan sonra qaldığı otelə gedir və oteldəcə canını tapşırır. Deməli, dəyərli vətəndaşlarım, mənə başıdan atırlar ki, sənin efirinə girmək olmur, efir donur. Başıdan atırlar. Deməli, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim. Deməli, üstəlik bu polkovnik sıradan bir polkovnik deyil, indinin özündə də böyük vəzifədə olan bir polkovnik olub dəyərli həmvətənlərim. İndi onu sizə vəzifəsini təqdim edeyim, o hansı vəzifədə olub, sizə onu göstərəcəm. Həmən bu polkovnik, dostlar, başqa vəzifəsi də olub bu polkovnikin. Başqa vəzifəsi də olubdur. İndi görək, hansı vəzifədə olub bu polkovnik. Dostlar, hansı vəzifədə olub bu polkovnik? Baxaq. Baxaq mı? Baxaq. Baxaq. DTX-da işləyəndən sonra iş adamı olubdur. Səhv eləmirəmsə. Baxaq. Bana göre DTK'da işleyenden sonra 27 iyun 2023'de Azerbaycan'da yüksek vazifeli şəxs otelde vefat edib. Bu barədə Qafqaz Info saytı məlumat yayıb. Qeyd olunur ki, hadisə Oğuz rayonunda baş verib. Oğuz şəhərində yerləşən Səma otelində qonaq olan 1966-cı il təvəllüdlü Quliyev Sübhan Ağa Kişioğlu orada vəfat edib. Sübhan Quliyev dünən Oğuzda dostunun qızının toyunda iştirak edib və daha sonra gecələmək üçün otelə gedib. Bir qədər sonra özünü pis hiss etdiyindən təcili yardıma müraciət edilib. Təcili tibbi yardım göstərildikdən sonra Sübhan Quliyev otağında yuxuya gedib. Bugün səhər saatlarında isə onun dünyasını dəyişdiyi məlum olub və Sübhan Quliyev əvvəllər xüsusi xidmət orqanlarında xidmət edib. Pensiya çıxdıqdan sonra 2020-ci ildə Azərbaycan Dövlət Turizm Agentliyinin sədrinin müşaviri vəzifəsinə təyin edilib və hazırda həmin vəzifəni icra edirmiş. Faktla bağlı araşdırıb. Azərbaycan Dövlət Turizm Agentliyinin müşaviridir, sədr vəzifəsini icra edirmiş. Sədr vəzifəsini icra edirmiş ha. Etməyə də